İspaniyada vəziyyət qarışıb. İkinci dəfə Pedro Sanchez'in başnazir seçilməsi əhalinin etirazına səbəb olub. İspanya parlamenti Pedro Sanchez'in üzünü güldürən qərarı qəbul edib. Belə ki, parlamentin aşağı palatası iyulda keçirilən nəticəsi seçkilərdən sonra uzun sürən çıxılmaz vəziyyətə son qoyaraq Pedro Sanchez'in növbəti müddətə baş nazir olmasına səs verib. Sanchez amnistiya vədi müqabilində Kataloniya separatçılarının da dəstəyini alıb. Ümumilikdə o, 171-ə qarşı 179 səs əldə edib. Qərardan sonra Madrid küçələri yenidən qarışıb. Etirazçılar separatçılarla sövdələşməyə gedən Sanchez'i yalancı və satqın adlandırıb. Bu, 5 əsrli tarixi olan Avropanın ən qədim xalqının alçaldılmasının kulminasiya nöqtəsidir. Bu, həmrəliyi pozacaq. O, hər dəfə televiziyaya çıxanda yalan danışır. İstər iqtisadiyyat, istər cəmiyyət, ümumiyyətlə hər şey barədə. Qəzəbli kütlə asayiş keşikçilərinə daş və müxtəlif əşyalar atıb, zibil qutularını yandırıb. Polis isə ixtişaş törədənlərə qarşı gözyaşardıcı qaz və digər vasitələrdən istifadə edib. Saxlanılanlar var. Avropa İttifaqı da Kataloniyalı separatçılara amnistiyanı nəzərdə tutan qanun layihəsini diqqətlə nəzərdən keçirir. Pedro Sanchez isə onun tamamilə legitim olduğuna və konstitusiyaya cavab verdiyini israr edir.